İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında, mübarək cümə günündə, inam verilişində xoş gördük sizləri. Əziz inam sevərlər, bugünkü mövzumuz İslamda niyyətdir. İnamın qonağı, dəyərli ilahiyyatçı alim Elşad Mahmudovdur. Dəyərli Elşad müəllim, buyurun. Hoş geldiniz. Hoş geldiniz. Şeref verdiniz. Teşekkür ederim. Çok sağ olun. Necəsiniz Elşad müəllim? Teşekkür ederim. Sağ olun. Allah razı olsun. Siz de çok sağ olun ki, verilişimizə geldiniz. Siz inamın verilişində ilk kərədir. Səhv etmirəmsə, qonaq olaraq iştirak edirsiniz. İnşallah gəlişiniz xeyrə vəsil olar. İnşallah. Elşad müəllim, vaxtımızın çox getməməsi üçün keçək ilk suala. Mövzumuz bilirsiniz, İslamda niyyətdir. İslamda niyyət nə deməkdir? Mən belə bir sual vermək istəyirəm sizə. Mən ilk öncə bu gözəl məkanda bütün xalqımızı, bütün ümmətimizi Allahın salamı ilə salamlamaq istəyirəm. Allahın salamı, rəhməti, bərəkəti, mərhəməti, əminamanlığı hamımızın üzərində olsun. Amin. Dəvətinizə görə minnətdaram, seyidim, təşəkkür edirəm bir daha. Biz sizə təşəkkür edirik. Və bu proqram münasibəti ilə sizi, Space Televiziya kanalının kollektivini təbrik edirəm. Allah razı olsun sizdən. Xeyirli olsun, bir daha deyirik. Minnətdar. Qısa zamanda böyük işlər görmüşsünüz, gözəl işlər gördünüz. Gözəl bir auditoriyanız var eyni zamanda. Cəmiyyətimizə, mənəviyyatımıza böyük bir töhfədir bu proqram. İnşallah bu töhfənin də davamlı olmağını uca Rəbbimizdən diləyirik. Allah razı olsun. Allah sizdən razı olsun. İslamda niyyət. Bəli. Əslində elə hər şey niyyətlə başlayır. Bəli. İslamda. Bəli. Mən əvvəla onu demək istəyirəm ki, kəlmə etibarilə. Bəli. Niyyət ərəb dillidir, ərəb mənşəlidir. Bəli. Bizə gəlişi dinlə əlaqəlidir. Niyyə, ən-niyyə. Bəli. Ən-niyyət cəm forması. Nəva kökündən gəlir. Ciddi olmaq, ciddi qərar qəbul etmək, istiqamətlənmək, ümumiyyətlə qərarlaşdırmaq mənalarını ifadə edir bizə. Bu mənalara gəlir. Əslində, bu kəlmə mənasının termin olaraq da bir-biri ilə yaxın əlaqəsi var. Məsələ? Niyyət bizim daxili dünyamızla yaxından əlaqəli olan bir məsələdir. Çünki niyyət bizim qəlbimizlə, ruhaniyyətimizlə, könlümüzlə əlaqəli bir məsələdir. Əslində qalsa, ümumiyyətlə, hamı bilir niyyət nədir. Bu, əllə tutulan bir şey, gözlə görülən bir şey deyil. Bizim daxilimizdən gələn bir hadisə olduğuna görə, tərifi də bununla əlaqəlidir. Qəlbin verdiyi hökmdür. Niyyət qəlbin verdiyi hökmdür. Niyyət qəlbin hər hansı bir feilə, hərəkətə, əmələ, onun zərərli olub olmamasına, yəni faydalı olub olmamasına hökm verməsidir. Bunu biz bu şəkildə ifadə edə bilərik. Lakin İslamda niyyət daha geniş məna ehtiva edir. Bunun da əslində etiqadla, əqidə ilə, Allah inancı, Allah təsəvvürü ilə çox yaxın əlaqəsi var. Çünki daxili dünyamızı dedik, qəlb məsələsini ortaya atdıq. Bilirsiniz ki, iman-əməl məsələsi, münasibəti İslamda böyük əhəmiyyət kəsb edir. Bu niyyəti də bu mənada dəyərləndirəndə deyirlər ki,
Necə ki bizim cismani, fiziki görüntümüz var, cəsədimiz var. Bəli. Bu cəsədə can verən ruhdur. Bəli. Yəni ruh olmasa bizim yaşamağımız, ayaqda durmağımız. Onsuz da insan özür istəyirəm, bədən və ruhun birləşməsi. Bəli, bədən və ruh, bədən ifadə edilən varlıqdır. Ruh olmasa bədən olmaz. Bəli, əsla. Və ruh ən əsas stimullaşdırır bədənin hərəkət və davranışlarına belə deyim. Çox təşəkkür edirik hər ikinizə. Biz ikinizi də salamlayırıq, Seyid Cəmal sizi və qonağımızı. Artıq verilişimiz başlayar başlamaz. Tamaşaçılarımız həm bölgədən, həm də paytaxtdan zənglər edirlər. Gəlin onları xəttə gözlətdirməyi eşidək. Telefon zəngində olan tamaşaçımızı. Buyurun. Eşidirik. Alo. Bəli. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Hacı sizi salamlayıram. Sizin qonağınızı da salamlayıram. Sağ olun bacım. Siz öz minnətdarlığımı bildirirəm ki, belə gözəl mövzular qoyursunuz. Allah razı olsun. Xalqımıza xeyir verirsiniz. Buna görə sizə Space kanalına özləri minnətdarlığımızı bildiririk. Sağ olun bacım. Belə verilişlərə görə. Biz sizə minnətdarıq. Çox sağ olun hacı. Allah razı olsun. Mənim bir sualım var sizə. Şey, sizin və qonağınıza. Bəli. Çox adamlar tanıyıram. Oruç tuturlar, namaz qılırlar. Ancaq onların niyyəti o qədər də düzgün deyil. Siz bu barədə nə deyə bilərdiniz? Sizin o dəyərli məsləhətlərinizi eşitmək xoş olardı. Allah razı olsun, xoş sözlərinizsiz. Sizə minnətdarıq. Allah sizlərdən razı olsun. Çox sağ olun. Verdiyiniz uzun ömürlü olsun inşallah. İnşallah Allahın sayəsində. Çox çox minnətdarıq sizə. Eşitməm, həqiqətən də çox ciddi düşündürücü bir sualdır. Düzdür, dəyərli tamaşaçımız deyir ki, onların niyyəti, niyyətlər Allaha bəllidir. Amma bəzən insanların batini də zahiri ilə bərabər tamamlanmır və üzə çıxır. Quran-ı Kərimdə də var ki, onlar zahirdə müsəlman, daxildə küfür bəsləyən münafiqdirlər. Çünki bəzən insanlar namaz qılır, ibadət edir, amma onların əməllərinə nəzər saldıqda, onların açıq deyək, bugün böyüyən dünyadakı baş verən proseslərə nəzər salanda, hər kəs niyyətinin Allah rizası olduğunu deyir və dünyanın dağılma prosesinə hətta qoşulan adamlar, əlinə silah alırlar və niyyətləri Allah rizasıdır deyir və bir-birinə, qardaşlarına qarşı qəsd edirlər. Və yaxud da ki, məmləkətimizdə elə insanlar var ki, məmləkətinə, dövlətinə, bayrağına, insanlığa, qoşusuna, çevresinə din adamıdır. Amma heç bir halda zərrə qədər də olsa belə xeyri yoxdur. Mən belə anladım ki, tamaşaçımız bu cür insanların niyyəti ilə bağlı bizə sual verir. Ona görə izah edirəm. Əslində elə bir yaxud dediyimizin davamıdır. Bəli. İşin hikməti, sual da ona görə gəldi. Bədəni canlandıran, bədənə ayaqdatan ruhdur. Bəli. Əməlləri də əməl edən, ona can verən, elə deyim, əməli ruhlandıran, əməlin ruhu niyyətdir, sözün qısası. Nedə ki, bədəni ruhsuz təsəvvür edə bilmirik, əməli də niyyətsiz təsəvvür edə bilmirik. Çünki əməlin ruhu niyyətdir. Əvvəla onu söyleyeyim ki, niyyət insanın daxili dünyası ilə əlaqəli bir şeydir. Ona görə açığı burada müəyyən dərəcədə biraz ehtiyatlı olmaq lazımdır. Nədən? Peyğəmbərimiz də bunu bizə tövsiyə edir. İnsanların daxili dünyasını araşdırmamaq və qurcalamamaq. Bu çox önəmli bir şeydir. Biz zahirə görə insanları görürük, onlara hökm veririk. Daxili dünyanı bilən yeganə varlıq uca yaradıcı Allah Taaladır. İnsanın daxilini bilən. Burada əsas məsələ nədir? Madəm insanlar uca yaradıcının varlığını qəbul edirlər, onun birliyini, təkliyini, onun Allah olduğunu qəbul edirlər. La ilahə illallah prinsipi ilə yaşayırlar. Allahdan başqa ilah yoxdur, ibadədə layiq olan məbud yoxdur, haqq yoxdur, yalnız və yalnız Allah vardır. O zaman insanlar, niyyət burada işin içinə girir. Xalis niyyət. Xalis niyyətlə, yalnız və yalnız niyyətlərini Allahın rızasına uyğun bir şəkildə tutub əməllərini həyata keçirməlidirlər. Baxın, biz bir yaxın nə dedik? Qəlbin hökm verməsidir dedik. Qəlb sağlam, saf, pak, təmiz bir niyyətlə əməli istiqamətləndirir. Ona görə biz bu insanları, bu cür insanları gördüyümüz zaman onlara xoş rəftar göstərməliyik. Xoş niyyətli olduqlarını düşünməliyik. Çünki bizim özümüzə vacibdir ki, biz xoş niyyətli olaq. Onun daxili dünyası onunla Allah arasında olan məsələdir. Biz onun daxili dünyasını bilə bilmirik. Ona görə və əməlləri də bu mənada dəyərləndirən Allah Taaladır. Amma burada bu cür problemlərin həll yolu vardır. Həll yolu nədir? Nədən ibarətdir? Biz həll yolu dediyimiz zaman özümüzdən danışa bilmərik. Bizim ana qaylaqlarımız var, ana mənbələrimiz var. Bu Qurani Kərimdir. İlahi kəlam, ilahi vəhi, Allah kəlamı olan Qurani Kərimdir. Qurani Kərim bizə
bu suallara cevap verir. Yani Allah kelamı, belə deyək, Allah Ta'ala Kur'an-ı Kerim'de bize bu cevabı verir. Neye göre? Yaradıcı yaradanını çok yaxşı bilir. Allah Ta'ala bizi bizden yaxşı bilir. Tanıyır. Bizi bilir, tanıyır. Yarattığı için bütün xüsusiyetimizi, xasiyetimizi bilir. Ve bizim daxili ve harici dünyamızı bilir. Bəqara suresi, Lillahi mâ fis semâvâti ve mâ fil ard. Yerde ve göyde ne varsa Allah'a aittir, Allah'ındır. Ve in tubdu mâ fi enfusikum av tuhfuhu yuhasibkum bihillah. Siz daxilinizdekini açığa vursanız, zahiri olarak görsen, üreğinizde olanı açığa da vursanız, içinizde de saklasanız Allah bunu bilir ve Allah ona göre sizi hesaba çekir. Buyur. Gizlileri bilen odur. Gizlileri bilen odur. Allah Ta'ala'dır. Ona göre biz Allah yanında öz samimiyetimizi göstermek için daxili dünyamızı da temizlemeliyik aslında. İlahi teslimiyetle. İlahi teslimiyetle. Allah sizlere razı olsun. Teşekkür ederim. Növbəti tamaşaçımız İmişli rayonundan zəng eləyib. Eşidək Elvin adlı tamaşaçımızı. Buyurun. Salam, akşamınız xeyir. Akşamınız xeyir olsun kardeşim. Mənim salam olacaqdır. Yaxşı niyyətə savabın, yaxşı niyyətə savab var mı? Necə, xanım redaktor sualı eşidə bilmədik. Yaxşı niyyətə savab var mı? Yaxşı niyyətlə savabların, belə dedi. Yaxşı niyyətə savab var mı? Yaxşı niyyətə savab var mı? Dinimizin bu məsələlərdə qoyduğu prinsiplər həqiqətən çox mükəmməldir. Burada bir neçə savabla əlaqəli kateqoriyalar var. Bu nədən ibarətdir? Hədis hətta Peyğəmbərimizin əleyhissalamın hədislərindən biz bunu öyrənirik. Bir insan öz daxilində hər hansı bir hərəkəti, əməli həyata keçirmək üçün xoş niyyət tutar. O əvvəla bu xoş niyyəti öz daxili dünyasında tutduğuna görə, niyyətləndiyinə görə, bu gözəl niyyəti həyata keçirmək hədəfini özünə qoyduğuna görə bir kərə savab qazanır xoş niyyətdən. Əgər bu xoş niyyəti həyata keçirdiyi zaman nəticə müsbət olarsa, çünki biz dedik ki, niyyət əməlin ruhudur. Yəni, niyyətin ortaya çıxması əməllə bəlli olur. Bəli. Hərəkət, feil, davranışla bəlli olur. Əgər bu xoş niyyət, savab aldığı niyyət həyata keçərsə, əməldə özünü göstərərsə, hər ikisinə görə savab alır insan. Həm niyyətinə görə, həm əməlinə görə. Amma insan xoş niyyət tutar. Lakin onu həyata keçirdiyi zaman o əməl müsbət nəticələnməzsə, o zaman o müsbət nəticələnməyən əmələ görə günah qazanmaz. Amma xoş niyyətinə görə savabı qazanar. Bir başqa, ikinci bir məsələ var burada. Bir insan, Allah uzaq eləsin, heç kimdə bu yoxdur, amma ola bilər. Bir bəd niyyət, özündə bir bəd iş, pis əməli həyata keçirmək üçün niyyətlənər. Peyğəmbərimiz buyurur ki, əgər bu insan bu əməli həyata keçirməzsə, əmələ çevirməzsə, o bəd niyyət əmələ çevrilmədiyinə görə o insan günah qazanmaz daxili bəd niyyətinə görə. Əsas burada onu əmələ keçirib təsir mexanizmasını azaltmaq üçündür. Amma o insan daxildə tutduğu o bəd niyyəti, pis hədəfi həyata keçirərsə, həm o niyyətinə görə, həm də həyata keçirdiyi mənfi əmələ görə cəza alar, yəni günah qazanır. Üzr istəyirəm, bu yerdə Həzrət Əlidən bir hədis yadıma düşdü. Həzrət Əli buyurur ki, onları, yəni həyata keçirərsə, onları bəla və müsibət gözləyər. Yəni Allah uzur bəla və müsibətlərdən gözləsin. Bəli, bəla və müsibət verər. Amma işin gözəlliyi, ən əsas nöqtəsi buradadır ki, xoş niyyət olub həyata keçirdiyiniz zaman, alınmadığı zaman da savab qazanırsınız. Amma o günahın qabağını ala biləcək bir mexanizm var burada. Əslində, Peyğəmbərimiz Allahın izni ilə bizi o günahlardan uzaqlaşdırmaq istəyir. Ola bilər bu və ya digər şəkildə bir niyyətin olmuşdur, bir pis niyyətin olmuşdur. Nəfs məsələsi. Nəfs məsələsi olsun, riyakarlıq olsun, hər hansı bir batili həyata keçirmək olsun, bu və ya digər şəkildə mənfi bir hadisə olsun. Uzaqlaşdırmaq üçün deyir ki, onu həyata keçirmə, ona bir maniyə, özün ona bir sədd qoy, həyata keçirmədiyin müddətcə o pis niyyətinə görə sənə günah yazılmaz. Allah razı olsun Eşad Hanım. Bu çox önəmli məsələdir. Çox təşəkkür edirəm. Yəni bu bizi bir şəkildə qarşısını alır ki, biz mənfi bir hatənə yaşayırız. Çox sağ olun. Eşidək növbəti tamaşaçımızın sualını. Buyurun. Eşidirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun bacım.
salamlayıram hər bir kəsini. Valiyəçimə salam xanım. Çox xahiş edərdim bu salama mənim cavab verəsiniz. Buyurun. Mən namaza biraz gec başlamışam, amma niyyət edib ondan əvvəlki qalan vaxtlarımı tuta bilərəm, təzdən o namazımı qıla bilərəm ya yox? Allah qəbul etsin, Rəbbim yar və yardımcınız olsun. Eşitdiniz sualı inşallah. Əvvəla təbrik edirik tamaşaçımızı. İbadətlərin tacı, padişahı olan, Peyğəmbərimizin gözünün nuru olan, dinin dirəyi olan namaza başlayıb. Burada iki məsələ var. Bir, qəzaya qalan namaz. Bir də var, ömür keçdiyi zaman, o həddi buluq yaşından ki namaz qılmaq lazım idi, o həddi buluq yaşından namaz qılmağa qərar verdiyimiz vaxta qədər olan namazlar. Əvvəla onu deyim ki, qəza namazı bəllidir. Qəza olduğu zaman imkan nə zaman varsa o zaman o namazı bir əvvəlki qılınmayan namazı, dünənin namazını, bugünün namazını yaddan çıxmışdır, imkan olmamışdır. Bu və ya digər şəkildə müxtəlif səbəblər var. Bir an əvvəl dəst namazı alıb o namaz ibadətini qılınmayan namazı yerinə yetirmək. Bir də o illər ərzində, məsələn, tutaq ki, həddi buluq yaşı 14-15 yaşındadırsa, adam başı namazı 30 yaşında. Bəli. Adam başı namazı 40 yaşında. Allah tövbələri qəbul edəndir. Bəs o zaman 15-20 illik namaz nə olacaq? O zaman Rəbbimizin tövbə qapısı hər zaman açıqdır. O illər ərzindəki qılmamışıq, o ibadəti yerinə yetirməmişik ki, qılmaq lazımdır, vacibdir, fərzi. Allaha tövbə eləyib, istiğfar eləyib, Allahdan bağışlanma diləyib. O gün etibarilə, artıq o gündən namazı davamlı olaraq qılmaq və tərk etməmək. Allah sizdən razı olsun. Eşidək növbəti tamaşaçımız Doğuz rayonundan zəng eləyib. Mehriban xan, buyurun. Eşidirik. Axşamınız xeyir olsun, hacı. Axşamınız xeyir olsun, bacım. Hacı, sizə bir sualım var. Buyurun. Bilmək istəyirdim, daha doğrusu demək istəyirdim, insanın niyyəti, onun xarakterini nə dərəcədə müəyyən edir? Təşəkkür edirəm, bacım. Təşəkkür edirəm. Biz də buradan Toğuz elinə öz salam və dualarımızı göndəririk. Dəyərli eşitmədim, buyurun, sualı eşitdiniz. Bəli, əslində, biraz əvvəlki sualla, ilk verilən sualla yaxından əlaqəlidir. İnsanın daxili dünyasını uca yaradıcı bildiyinə görə, biz çətinlik çəkirik bu cür məsələlərdə qərar verməyə. İnna Allaha ya'lamu mə fi sudur. Sinələrdə, göğüslərdə, yəni qəlbdə, könüldə olanı yalnız və yalnız Allah bilir. Bəli. Ələ yə'ləmü mən xaləq, heç yaratdığını bilməzmi? Əhsən. Quran-ı Kerim buyurur, yəni Allah da Allah, yaratdığını heç bilməzmi? Ona görə daxili dünya insanın Allahla olan münasibəti ilə əlaqəli bir şeydir. Biz insanların daxilində nə proseslər baş verir, onu bilə bilmədiyimiz üçün daxillə əlaqəli biz hökum verə bilmərik. Amma özür istəyirəm, dönə-dönə, çünki burada tamaşaçılarımız biraz bizi anlamazlar. Bu edilən zənglərdən və verilən suallardan mən bu nəticəyə gəlirəm ki, bu gündəlik həyatımızda biz özümüz də rast gəlirik. Şəxsən, mən inanıram ki, siz də görürsünüz ki, insanlar olur ki, məsələn, hansısa bir eldə, obada, kətdə, şəhərdə belə, adamlar bunu hacı kimi tanıyır, mömin kimi tanıyır, amma bəzən günün birində onun bütün əməllərinin heç bir halda dinə dayanmadığının əyanı bir işarətini yox, sübutunu görürük. Yəni, natəmiz bir əməl sahib olduğunu görürük. Mən də razıyam, bu anormal bir hadisədir əslində, Zeydim. Bir müsəlman... Yəni, dinin buna baxışı nədən ibarətdir? Nümunəvi insandır. Bir insan örnək şəxsiyyətdir. Bir müsəlman nümunəvi ailə başçısıdır. Bir insan örnək işçidir. Bir insan, bir müsəlman ən nəhayət nümunəvi örnək və müsbət enerji ilə təchiz olunmuş qayda-qanunlara riayət edən bir vətəndaşdır. Bu çox önəmli bir məsələdir. Yəni, hamımız müsəlman olaraq bunu həyata keçirməliyik. Burada Peyğəmbərimiz bizim, hədisi bizim köməyimizə gəlir. Baxın, müsəlmanın tərifi deyir ki, Əl-Muslim, mən səlim əl-Muslimunə min lisənihi və yədihi. Müsəlman kimdir? Müsəlmanın tərifini verir. Digər müsəlmanların... Kimdir müsəlman? Kimdir müsəlman? Digər müsəlmanların əlindən və dilindən zərər görmədiyi, etibar gördüyü, etimat gördüyü bir insandır. Sən bunu söylüyor. Çox gözəl bir tərifdir, eləmi? Yəni, çünki biz zərər verdiyimiz zaman ya dilimizlə, ya hərəkətlərimizlə, ya əlimizlə, əyağımızla, yəni orqanlarımızla kiməsə zərər veririk və ya fayda veririk. Deyir ki, müsəlman o şəxsdir ki, onun dilindən, əlindən və orqanlarından, ümumiyyətlə, bədənindən heç kim zərər görmə, tam əksinə,
Müslüman o şəxsdir ki, ona baxdığı zaman bu adam etibarlı və etimadlı insan. Gözəl cavab oldu. Çox təşəkkür edirik. Bir qədər telefon zənglərinə ara verək, Facebook ünvanımıza gələn suallardan birini səsləndirmək istəyirəm. Tamaşaçımız yazır ki, çox dəyərli Seyid Cəmal və onun komandası, İnam komandasına əvvəla salamlayır və belə bir sual verir ki, dəstəmaz alarkən niyyət etməyimiz vacibdirmi? Rafiq Əmirov adlı tamaşaçımızın sualıdır. Biz dəyərli Rafiq Əmirovu salamlayırıq və xoş sözlərinə görə ona və ailəsinə dualarımızı göndəririk. Buyurun, eşitmək. Əslində, niyyət məsələsi Peyğəmbərimizin bir mükəmməl hədisindən yola çıxılaraq İslam ilahiyyat sahəsində tədqiq edilir. Bu da bütün hədis qaynaqlarının birinci hədisidir, bir nömrəli hədisidir. Hətta alimlər bu hədisə dayanaraq demişlər ki, niyyət dinin üçdə biridir. Bəli. Çox önəmli məsələdir. Əlbəttə ki. Dini bir bütün halında fikirləşsək, onu üç yerə bölsək, onun biri niyyətdir. Hədis də budur, Seyidim. Bəli. İnnəməl əmalu bin niyyət və innəmə likulli imrin mənəvə. Əməllər niyyətə görə. Bir mənalı şəkildə yalnız və yalnız niyyətə görədir. Və hər bir insana və innəmə likulli imrin mənəvə onun niyyət etdiyi vardır. Gözəl. Çox önəmli bir hədisdir. İndi tamaşaçımızın sualına gəlincə, dəstəmaz, namaz, oruc, zəkat, həc, bütün bunlar hamısı. Burada İslam hüquq alimləri iki yerə bölünürlər. Necə? Əvvəla deyirlər ki, biz onsuz da həyatımızı bir müsəlman olaraq, bir müsəlmanın həyatı Allaha ibadətlə keçməlidir. Yəni burada ibadət, namaz, oruc, zəkat, həc, qurban və s. ilə bərabər həyat tərzimizdə ibadətdir. İslamın ən gözəl tərəfidir. Niyyət də Allaha bəllidir. İslamda əxlaq normaları ibadətdir. Etik normalar ibadətdir. Yolda gördüyünüz bir daşı, insanlara zərər verən bir daşı uzaqlaşdırmaq, bətərar etmək bir ibadətdir, savab gətirir. O zaman o qeyd olunan ibadətlər ki var, dəstəmaz da bunun içindədir. Onsuz da biz öncədən buna niyyət etmişik ki, Allahın razılığını qazanmaq üçün riyakarlıqdan, batildən, şirkdən, xurafatdan uzaq bir şəkildə saf, təmiz qəlblə həyatı üçün və Allaha istiqamətləndiririk, Allaha yönəlirik. İbadəti də yalnız və yalnız Allah rızası üçün edirik. Başqa heç bir iş üçün edirik. Yalnız mənəvi kamilləşməyi və Allah rızası üçün edirik. Ona görə burada da İslam hüquqçuları deyir ki, onsuz da bu niyyət bizdən var. Yəni Allaha bəllidir. Allaha bəllidir. Amma bəzi İslam hüquqçuları deyir ki, hər ibadətdən əvvəl o ibadəti etməyinizə görə niyyət eləyin. Məsələn, tamaşaçımız deyə bilər ki, niyyət etdim dəstəmaz almaq üçün, niyyət etdim dəstəmaz almağa. Bunu deyə də bilər, amma deməsə də onun dəstəmazı keçərlidir, namazı keçərlidir. Çünki özündə, qəlbində, içində artıq bu niyyət vardır, bu niyyətə istəyir. Bu Allaha bəllidir. Çox sağ olun, dəyərli söhbətinizi reklamla kəsmək məcburiyyətindəyik. Qısa fasilədən sonra davam edəcək. Təşəkkür edirik, buyurun. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlarımız bitdi, verilişimiz davam edir. Xəttdə olan tamaşaçımızı eşidirik. Buyurun. Eşidirik. Axşamınız xeyir. Axşamınız xeyir. Mənim sualım onunla əlaqədərdir ki, hər hansısa bir ziyarətgaha gedəndə orada bir niyyət edirik, deyir, niyyətimiz qəbul olsun, biz nəzrimizi verəcəkdir. Bu düzgündür, yoxsa yanlışdır? Təşəkkür edirik. Allah sizə razı olsun. Gözəl niyyət insanın ruhsini artırar təbii ki. Biz bunu İslamı düşüncəmizlə daha çox görürük. Buyurun, Eşatma. Niyyətin yeri və məkanı yoxdur. Bəli. Ona görə niyyət hər bir yerdə edilə bilər. Mümkündür. Sözün qısası. Niyyəti hər bir yerdə, hər bir zaman, hər bir məkanda etmək mümkündür. Bir şey deyim, bu niyyət nə əlaqəli? Bu elə bir şeydir ki, bunun xüsusi bir zamanı və məkanı da yoxdur. Niyyət, saf niyyət insanın daxilindədir, mənliyində, şəxsiyyətində olmalıdır.
Kur'an-ı Kerim'de Allah Teala buyurur ki çok maraqlı oldu bu. Deməli, bəli, daim olmalıdır. Daim olmalıdır. Yəni daxilimizin təmiz tutulması, saf niyyət, təmiz niyyət edəyim bizim daxilimizin təmiz tutulmasıdır. Kur'an-ı Kerim'de peyğəmbərimizlə bağlı zəkkə kəlməsi keçir. Yüzəkkiyim, zəkat da buradan gəlir. O sizi təmizləyir. İslam daxili arınma, daxili təmizlənmə prosesidir. Bir daxildə islahat keçirir insanın daxilində. Ona görə də bu niyyətə belə başa düşmək lazım ki, müsəlman, mümin, Allahın varlığına iman gətirən insan, Allahın qayda qanunlarına riayət eləyən, ona təslim olan, ona itaat edən insan daima pak və təmiz niyyətli olmalıdır. Çünki bizim həyatımızı bərəkətləndirən, bizim daxili dünyamız və o ruziləndirən bizim pak və təmiz niyyətimizdir. Ona görə niyyət üçün hər hansı bir yerə getməyə ehtiyac yoxdur. Hər bir yerdə gözəl niyyəti həyata keçirmək, daxilən bunu həyata keçirmək mümkündür. Təşəkkür edirəm. Amma, üzr istəyirəm xanım redaktor. Amma insanlarımız mübarək yerlərdə, məsələn Kəbə-i Mükərrəmiyyədə, Məscid-i Nəbidə və digər müqəddəs yerlərdə ruhları yenidən paklaşır, yenidən təmizləşir və orada sanki digər yerlərdən fərqli olaraq bəlkə də etmiş olduqları günahlarının bağışlanması üçün o yeri daha münbit bilirlər. Yəni, mən belə başa düşdüm ki, tamaşaçımız o prinsiplərdə əsas götürüb. Buyurun, özür istəyirəm. Buyurun, xanım redaktor. Telefon xəttində olan tamaşaçımız Ağdam rayonundan zəng eləyib. Eşidə Əliyyət xanımı. Buyurun. Vaxtısadır, ona görə. Axşamınız xeyir olsun. Mən bir sual vermək istəyirəm sizə. Bu yaxşı niyyəti olan insan pis bir əməl eləyirsə, bunu necə izah eləmək olur? İşdiniz sualı yaşatmam. Bəli, əslində buna bir şəkildə bir yaxşı cavab verdik. Niyyətiniz xoşdur, yaxşıdır, gözəl bir iş görməyə niyyətlənmisiniz, amma nəticə mənfidir, belə deyim. Alınmadı, amma xoş niyyətlə elədiniz. Xoş niyyətinizə görə savab vardır, alınmayan nəticəyə görə, mənfi nəticəyə görə günah yoxdur. Çox gözəl. Çox önəmlidir. Yetər ki, niyyətiniz saf olsun. Hə, lap yaxşı olardı ki, əməliviz də, o həyata keçirmək istədiyiniz hadisə də müsbət olaydı, uğurlu olaydı, müvəffəqiyyətli olaydı. Amma olur da həyatdır, hamımızın başına gəlir. Deyir, niyyətim xoşdur, amma alınmadı. Alınmadığına görə bir günah yoxdur, üzülməyin. Yetər ki, siz xoş niyyətli olmağa davam edin. Davam edin, Allah razı olsun. Buyurun, xanım redaktor. Eşidək növbəti tamaşaçımızı. Axşamınız xeyir olsun. Deməli, atanın 5 oğlu var. Bu uşaqlar içərisində ata ancaq 4 uşağını işləyir. Məsələn, bu bir uşağa, yəni böyük övlədə, böyük oğluna qarşı, məsələn, belə pis niyyətdədir də, onu istəmir, onu yaxınına belə buraxmır, onunla uşaqları ilə maraqlanmır, filan eləmir. Mən bilmək istəyərdim, bu ata dünyasını dəyişəndə, bu müsəlman alimdə belə bir misal var ki, deyirlər ki, məsələn, onun ayət namazlardır, nə bilim nələrdir, böyük oğlunun üzərinə düşür. Bəli. İndi bu böyük oğlunu, məsələn, bir 56 yaşına qədər, 55 yaşına qədər ata istəmirsə, ona yaxın durmursa, öcək münasibət bəsləyirsə, bu böyük oğlunun üzərində hansı məsuliyyət var o dünyasını dəyişdiyi vaxtda? Təşəkkür edirəm. Allah sizdən razı olsun. Mən Eşət müəllim, üzr istəyirəm. Biz hər verilişimizdə buna uyğun suallar gəlir. Bu da cəmiyyətimizdə baş verən gerçəkliklərdir. Var müəyyən az bir sayda olsa da bu problemlər. Biz dəfələrlə demişik. Hətta keçən verilişimizdə, hörmətli Hacı Şahin qonağımız olan verilişdə də dedik ki, Allah Taala Quran-ı Kərimdə tək ata və ana haqqı ilə bağlı hökm edir ki, onlara uf belə deməyin. Və la təqul ləhumə uffin deyə Quran-ı Kerim ayəsi. Buyurun, eşitməm, qısa olaraq cavab sizə. Onların ikisində uff deməyin. Vəziyyət nə olursa olsun, istər Quran-ı Kerim, Allah kəlamı, istər Peyğəmbərimiz bunu qətiyyətlə, bir mənalı şəkildə öz ümmətinə bildirmişdir. Ata və ananın vəziyyəti, övladla olan münasibəti nə olursa olsun, Allaha üsyan xaric, ola bilər Allaha üsyana təşviq eləsin, ata-ana, orada Allah uzaq eləsin, orada itaət, bir dənə orada itaət yoxdur. Onun xaricində ataya, anaya hörmət, ihsan kəliməsi Quran-ı Kerimdə keçir. Və bil valideyni ihsənə, Allah Taala valideynlərə ehsan etməyi, yəni yaxşı davranmağı, hörmət etməyi əmr etmişdir. Nə olursa olsun, ata-ana hörmətini saxlamaq lazımdır. Və bir şey deyim, bizim xalqımızın ən gözəl xüsusiyyətlərdən biri böyüklərə hörmətdir. Ataya, anaya hörmətdir. Bu ailədə də ataya, anaya hörmət, ata nə etmişsə ona hörmət və onun hörmətini öldükdən sonra da saxlamaq çox mühüm məsələdir. Bu çox önəmli məsələdir. Amma bir şey də deyim,
atalara, analara müraciət edirəm. O ailədəki ağsaqqala müraciət edirəm. Övladlar arasında fərq qoymamaq lazımdır. Övlad Allahın nimətidir. Bəli. Övlad böyük nimətdir. O nimətdən məhrum olan insanlar var. Həm də imtahandır. Bu dünyada Allahın bizə imtahanıdır. Eyni zamanda imtahandır. Ona görə övladlar arasında fərq qoymamaq və övlada pis niyyət göstərməmək. Biz bir burada nə dedik? Ümumiyyətlə, müsəlmanın niyyətinin xoşluğundan, gözəlliyindən danışıq. Çünki daxili dünyamızı da, niyyətimizi də Allah Taala hesaba çəkəcək o biri dünyada. Bəli. Bu çox önəmlidir. Əgər xoş niyyətli insan olmuşuqsa bu dünyada hər zaman, o biri dünyada Allah Taala bunun mükafatını verəcək. Bəli. Ona görə, üzr istəyirəm, bəzən ona görə sadəcə övlada görə yox. Mən, yəni oğula görə, oğula deyil. Ümumiyyətlə, biz hər kəsə, bizi əhatə edən hər kəsə, kainata, varlıq dünyasına, Allaha, mələklərə, kainatda gördüyümüz və görmədiyimiz varlıqlara, təbiətə, Peyğəmbərimiz Mədinədə bir hədisi var. Buyurur ki, hədə cəbəli Uhud. Bu Uhud dağıdır, məşhur Uhud dağı. Bəli, bilir. Biz onu sevərik, o da bizi sevər. Baxın, bir dağ sevgisi, bir məhəbbət. Allah razı olsun. Allah. Təşəkkür edirik. Çox hörmətli Seyid Cəmal, bir tamaşaçımız bizə zəng eləyib. Bəli. Ancaq efirdə sualını səsləndirmək istəməsə də bizdən xahiş elədi ki, o sualı səsləndirək. Buyurun. Tamaşaçımız yazır ki, gözdən əliləm. Və günlərin bir günü namaz qılanda və bu cür vəziyyətimi görən bir nəfər mənə ailə qurmağı təklif elədi. Mən də qəbul elədim. Bəli. Amma çox qısa müddətdən sonra məni yarı yolda qoydu, getdi. Bu insanın günahı varmı? Allah yardım etsin həmin tamaşaçımıza. Rəbbim onun bütün diləklərini hasil etsin. Və nə edək ki, bu dünyada biz zaman-zaman... Çox təəssüflər olsun ki, can Azərbaycanımızda da bəzi insanlarımız bəzən belə problemlərlə üzləşirlər. Bu da görünür, qarşı tərəfin ilahi dəyərə, Allahın yaratmış olduğu qullara, yaradılmışı yaradan üçün sevmək prinsipindən xəbərsizliyin əlamətidir. Heşətməm, siz nə deyərdiniz? Əlbəttə, bu bəyənilməyən bir əməldir. İnsanı yarı yolda qoyub getmək. Onun fiziki müəyyən problemlərinə görə. Mən fiziki qüsur demək istəmirəm. Allahın yaradılışı hər mənada gözəldir. Hər mənada gözəldir. Ondan gələn nə var gözəldir? Hamısı gözəldir. Amma bu şəkildə həyat yoldaşını və ya köməyə mühtac insanları yarıda qoyub getmək günahdır, bəyənilməyən bir işdir. Amma biz müsəlman olaraq bir şey də burada deyək. Bunu edən insanları da əff etməyi, bağışlamağı bilək. Allah mərhəmətlidir. Onları bağışlayaq ki, onlar bir daha belə yanlış əməllər etməsinlər. Günahdır. Amma mən də belə bir şey deyim, Allah bunu edənin günahını bağışlasın. Allah razı olsun. Mən adətən məndən hər zaman deyərlər ki, Seyidim, sən belə insanlara nə deyərsən? Təbii ki, mən onların hidayət olmasını istəyirəm. Təbii ki, mən həmin insanlara hər zaman çağırış edirəm. Bütün camiyələrdə, yerlərdə, bugün də buradan, bu canlı efirdən çağırış edirəm ki, sevdiklərinizi, siz sevənləri, həyat yolunda bərabər çıxdığınız insanları tərk etməyin. Allahın mərhəməti qədər qəzəbi şiddətlidir. Allahın qəzəbindən çəkinin və yarı yolda qoyduğunuz şəxslərə sahiblənin. Sahiblənin ki, Allah da sizə sahib dursun. Mən belə deyirəm, belə bu cür. Çox sağ olun, çox sağ olun. Növbətdə tamaşaçımız Naxçıvandan zəng edib. Eşidəyə Bülfət müəllim, buyurun. Allah, aleyküm əsalam. Salamcan Seyidə, qonağımız da əsalam. Aleyküm əsalam, qardaşım, biz də sizi salamlar. Sağ olun. Sualım var, edirsən. Buyurun. Demək ki, mən həm yaxşı işləri görmək istəyirəm, yaxşılıqları eləmək istəyirəm. Yəni, kimisə ehtiyac sahanasına gömülmək istəyirəm. Amma buna gücüm yetmir. Bunu bilmək istəyirəm, bu düşüncəmin savabı var, yoxsa yox. Ümumiyyətlə, bunun bir savabı var mı? Allah razı olsun. Biz də buradan qədim Naxçıvana salam və dualarımızı göndəririk. Elə zatən qardaşımızın özünün sualında bir cavab var. Cavab var. Niyyəti Rəbbimə bəllidir. Buyurun siz də qısa olaraq. Allah Taala onun niyyətinə görə, bu gözəl niyyətinə görə, ümumiyyətlə, hər xoş niyyətə görə bu niyyəti həyata keçirməsək belə, o savabı ona qismət edir. Əlbəttə vardır. Gözəl olan hər bir şeyin, Allaha aid olan, dəyər olaraq Allaha aid olan hər bir şeyin, hər bir gözəl şeyin, müsbətin mütləq müsbət bir qarşılığı vardır. Biz də dua edək ki, o cür düşünən, qardaşımız kimi düşünən bütün insanlara
o cür xalis niyyətli, saf ürəkli insanlara Rəbbim fiziki, mənəvi, maddi güc versin İmkan ki, versin Allah rızası üçün əməllərini həyata keçirə bilsinlər inşallah. Çox buyurun. Sağ olun, Tanrı dualarınızı qəbul Amin. Eləsin. Eşidək növbəti tamaşaçımızı. Buyurun. Buyurun. Eşidirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Tamam, salam deyirəm sizə. Vəaləyküm əsalam mənim. Sualım ondan ibarətdir ki, elə bir ki, əhd eləmişdim, qızımın, bir qızım olsun, Bəli. Adım Fatmiyə xanım Zəhrə qoyun. Elə də elədik, əhd Bəli. Eləmişdim ki, onun bir yaşında saçın qırxın, Bəli. Saçının miqdarında bir yoxsulamı, bir kasıbabı Bəli. Olmayan bir şəxsəmi o ağırlığında qızıl verin. O əhdimi elə bir ki, mən əhdandımı edə bilmədim, burada olmadım bir müddətdə, elə bir ki, müəyyən səbəblərdən ötəyirəm. Mən onu indi 2 yaşı olacaq, at verin 4-dür. Mən o niyyəti, həmən o saxladığım kəsilmiş, qırxılmış saçla, Bəli. Onu mən təzədən o niyyətimi yerinə yetirə bilərəm ya, yox məlum, bilmək istəyirəm. Allah razı olsun, Allah bütün Fatimələri, bütün körpələri qorusun. Amin. Fatiməmizin də məmləkətimizə, dövlətimizə, millətimizə layiqli övlad olmasına dua edirik. Buyurun, Rəşad müəllim. Əlbəttə, eləyə bilər, hal-hazırda imkanı varsa, bunu bir an əvvəl tutduğumuz niyyətləri, əhdlərimizi yerinə yetirməyin hər zaman vaxtı vardır və bunu yerinə yetirsin. Amma burada bir şey deyim. Bəli. Dinimizin yeni dünyaya gələn uşaqla bağlı Bəli. Təməl prinsipləri var. Onu deyim ki, gələcəkdə Buyurun. Bu problem daha meydana gəlməsin. Biliriz ki, yeni doğan uşaq dünyaya gələndə ilk öncə onun sağ qulağına azan, sol Bəli. Qulağına da iqamə oxuyurlar. İkincisi, bu bir həftə ərzində təxminən olmalıdır. Bir həftə ərzində. Bəli. Peyğəmbərimizin sünnəsi buna deyir. Peyğəmbərimizin sevimli nəvələri dünyaya gəldiyi Bəli. Zaman, İmam Həsən, İmam Hüseyin Bəli. Dünyaya gəldiyi zaman Peyğəmbərimiz bunu etmişdir, rivayətlər o yöndədir. Bəli. Peyğəmbərimiz Allaha təşəkkür olsun deyə əqiqə qurbanı dediyimiz Bəli. Qurban kəsmişdir, Bəli. Qoç kəsmişdir, Bəli. Qurban etmişdir. Bu da ilk bir həftə ərzində Bəli. Həyata keçirilməlidir. Bir də əqiqənin də adı oradan gəlir. Əslində, tamaşaçımızın saç dediyinə biz əqiqə deyilik. Bəli. Bu da nə deməkdir? O ilk bir həftədə saç bir şəkildə kəsilərək, təraş edilərək onun ağırlığında sədəqə verilməlidir. O qurban ətindən də yaxınlara, qohum əqrabaya ziyafət verilsə çox daha bəyənilən bir əməldir. Bunu bir il, iki il sonra yox, daha erkən dövrdə, uşaq anadan olduqdan bir həftə, 10 gün sonra həyata keçirsələr, çox daha gözəl və bəyənilən bir əməl olar. Allah bağışlayandır, inşallah. Əlbəttə, davam eləsin, 2 ildir keçirsə, yerinə yetirsin. Yəni, Təşəkkür edirəm, Əşad Bey. Buyurun, xanım. Çox sağ olun, növbəti tamaşaçımız Dilavər müəllim, telefon xəttindədir, eşidirik. Salam, əziz dostlar. Salam əleyküm, salam əleyküm. Mənim gözəl həmkarlarım, qardaşlarım. Allah razı olsun. Həmişə bu gözəl verilişi izləyirik. Çox sayılı tamaşaçılar qazanmışsınız. Böyük uğurlar. Təşəkkür edirik, Allah razı olsun. Çox gözəl İslami təbliğat gedir. Bununla belə mənim də sizə bir sualım var. Buyurun. Məsələn, mən bir insan tanıyıram. Xeyir əməllərdən danışar, yaxşı niyyətliyəm deyər. Bəli. Amma əlindən nə yaxşılıqlar gəlir, nə də danışıqları o gözəl niyyətləri həyata keçirər. Bəs beləsinin yeri İslamda necə qiymətləndirilir? Allah razı olsun. Biz səhv etmirəmsə zəng edən Azərbaycanımızın çox ləyaqətli və Məşhur tarixçi, alim Dilavər Əzimlidir. Biz Dilavər müəllimə öz salam və dualarımızı yetiririk. Mən də salamlayıram. Allah sizdən razı olsun. Buyurun, Dilavər müəllimə sualına cavab verin. Qurani Kərimlə cavab versək. Bəli. Qurani Kərim buyurur ki, Allah Taala, Yə eyyühəlləzinə əmənu, ey iman gətirənlər, ey Allaha inandığını, Allaha Bəli. İman gətirdiyini iddia eləyənlər, ey möminlər, limə təqulunə mələ təfəlun, axı etməyəcəyiniz şeyləri nə üçün deyirsiniz? Yəni, vəd etməyin. Nəyə görə etməyəcəkləriniz şeylər haqqında danışırsınız? Burada ona görə əməl məsələsi, iman əməl məsələsi işin içinə gəlir. Xalis niyyət, saf niyyət varsa və bu əməldə özünü göstərirsə, burada ciddi bir təsir mexanizması və bərəkət meydana gəlir. Hı-hı. Alim, mömin bildiyi ilə əməl etdiyi zaman təsirli olur. Bildiyi ilə, düşündüyü ilə, saf niyyəti ilə əməl etmədiyi zaman və ya əməldə göstərib bunu tam olaraq niyyətində ifadə etmədiyi zaman bir qopuqluq meydana gəlir. Allah Taala deyir ki, nəyə görə etmədiyinizi danışırsınız? İnsan yaşayarsa, bax, yaşayarsa, özü yaşayarsa ilk əvvəl dedikləri təsir eləyərsə idim.
Yaşamadan demək, danışmaq heç bir təsir mexanizması yoxdur. Unutmayın ki, Peyğəmbərimiz əleyhissalam iki cihanın sərvəri. Danışmaqdan çox yaşamışdır, yaşayaraq nümunə olmuşdur. Ən gözəl nümunədir. Ən gözəl. Usvetun hasene Kur'an-ı Kerim. Laqad kana lekum fi Rasulillahi usvetun hasene. Allah Resulü'nde sizin için en güzel numune vardır dediği peygamber. Ve ma ersalnake illa rahmeten lil alamin dediği. Seni alemlere yalnız ve yalnız rahmet, merhamet olarak numunesi olarak gönderdi dediği bir peygamber. Danışmaktan çok yaşamıştır. Hayatı Kur'an olan. Hayat ve deyirler ki kitaplar Allah Teala'nın geldiği verdiği emirler, Kur'an-ı Kerim'de gelen emirleri Peygamberimiz ilk öz üzerinde tetbik etmiştir. Daha sonra deyip tövsiye etmiştir. Çünkü aslında Müslümanlar da belirtmelidir. Biz o düşündüğümüzü, hayata geçirmeyi istediğimizi, örnekliğimizi öz üzerimizde göstermesek, yaşamasak, değerlerimizi yaşamasak, bunu danışarak, diyerek yaşatmağımız mümkün teşekkür değil. Teşekkür ederim Eşat'ın. Çok tesirli cevap oldu. Buyurun. Eşidirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir bacım. Təzə illər ilinizi də təbrik edirəm. Neçə belə illərə çıxaq. Sizinlə bərabər. Mənim sualım belə idi ki, mən namaz qılırdım. Namazımı dayandırmışam müəyyən səbəblərə görə. İndi təzədən niyyət eləyib namaza başlasam, mən necə başlaya bilərəm? Allah köməyiniz olsun. Təbriklərinizə görə minnətdarıq. Allah ibadətinizi qəbul etsin. Buyurun. Əs-salatu imadud-din. Namaz dinin dirəyidir. Dirəyidir. Fəmən əqaməhə kim onu ayakta dimdik tutarsa, kim onu kılarsa, fakat ekamet din, dinini yaşatmış olur, dinini ayakta tutmuş, dipdiri tutmuş olur. Femen terakehe, kim onu terk ederse, fakat hedemet din, dinini de yıkmış olur. Peygamberimizin çok sahih bir hadisidir. Ama bazımız yeniden başlayıp namaza inşallah. Şimdi hadisten yola çıkarak, ben demek istedim ki, bacımız inşallah bir daha terk etmemek üzere, Allah'ın izniyle niyetlensin. Namazın şərtləri var. Birisi ki, qüsulu, dəstəmazı yerində olmalıdır. Qüsulu, dəstəmazını yerinə yetirdikdən sonra Allahu Ekber eləyib Allaha yönəlsin. Onun mərhəməti böyükdür. Təşəkkür edirəm. Buyurun xanım. Çox sağ olun. Hal-hazırda reklamların zamanıdır. Qısa fasilədən sonra davam eləyəcək. Buyurun xanım redaktor. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Tamaşaçımız Sabirabad rayonundan zəng eləyib. Eşidək Pərviz adlı tamaşaçımızı. Buyurun. Eşidirik. Alo. Bəli. Axşamınız xeyir olsun. Axşamınız xeyir qardaşım. Bu verilişi yaratdığınız hamıza sizə təşəkkür edirəm. Allah razı olsun. Sağ olun. Mən bu Sabirabad rayonundan sizə zəng vurmuşum. Allah razı olsun. Dərin təşəkkürümüzü bildiririk bu verilişə görə. Var olun. Biz də Sabirabada salam və dualarımızı göndəririk. Sağ olun, Allah razı olsun. Sizə bir belə bir sualım var ki, buyurun. Əgər bir insan bir tövbə eləyibsə, bəli. Yenidən o tövbəyə qayıtmır. Amma ki, ürək məsələsin siqaretə, məsələn şəraba tövbə eləyib. Bəli. Amma ki, o əməl eləmir, tövbə eləyib, amma ki tövbəsini pozur. İstəmir də, yəni ürəyi istəyir amma onu. Amma ki, əməldə yerinə yetirmir. Sadəcə ürəyi istəyir şərab içmək. Sadəcə olaraq əməldə onu yerinə yetirmir. Bu halda tövbə pozulur yoxsa necə? Təşəkkür edir qardaşım. Allah razı olsun. Çox sağ olun. Eşit mən, buyurun sualın cavabını. Bir dəx, Peyğəmbərimizin hədisindən yola çıxarıb verim sizin başına dedik. Niyyət yaxşı olmalıdır, saf olmalıdır. Bəli. Amma niyyətdə mənfi hadisə meydana gəlib, onu əmələ çevirmirsə, əməl olaraq yerinə yetirmirsə, niyyətinə görə günah qazanmaz. Madama nəfsi işkini sanki tələb edir, o tərəfdən də eləmədikcə, Allah... Eləmədikcə günah deyil. Maşallah. Eləmədikcə günah deyil. Yəni mübarizə aparsın, nəfsinə mübarizə aparsın. Əksin. Yəni nəfsi onu nə qədər buna vadar eləyirsə eləsin, bəli. O içmədikcə, çəkmədikcə, bu haramı yerinə yetirmədikcə ona günah yazılmır. Çünki, İslamın gözəlliyi də budur. İstəyirəm, çünki niyyət ibadətin əsasını təşkil edir. Bəli. O əmələ keçə bilmədikcə, əməldə görünmədikcə
İnşallah, İnşallah. Yani Rabbimizin izniyle günah yazılmaz. Ama böyle bir şey de dua eleyek. Allah Teala ona nefsiyle mübarizede onu galip eylesin. İnşallah. İradesini, akidesini, itikadını galip eylesin. İnşallah nefsini doğru bir şekilde terbiye eder. O nefsin arzu ve isteğinden uzaklaşır ve Allah'a doğru gelir. Yani kalbinin hakimiyeti şeytanı değil, Rabbimi seçer inşallah. Belli, inşallah. Buyurun, çok sağ olun. Tamaşaçımız eklerine bir kadar ara verir. Facebook suallarından birini seslendirim. Demek tamaşaçımız Gəncədən yazır, Lale Hanım. Qeyd edir ki, Allah'ın salamı ve bereketi sizlerin, Azerbaycanımızın üzerinde olsun. Amin. Benim sualım budur ki, bir adam namaz kılır, oruç tutur, ancak halk arasında en merdimazar ve qeybət qıran bir şəxs kimi tanınır. Beləsi hansı niyetle ibadet edir? Teşekkür ederim. Biz de buradan Lale Hanım'a ve qədim Gəncə yurduna salam ve dua ve etiramlarımızı göndəririk. Bu ciddi bir məsələdir, Eşad müəllim. Çünkü açıq deyək, biz etiraf etməliyik, gerçəkliyi deməliyik ki, bəzən dini mühitdə tanıdığımız biriləri haqqında heç də yaxşı fikirlər söylənilmir. Tutaq ki, hansısa bir kətdə, hansısa bir rayonda biz buna rast gəlirik. Təəssüflər olsun. Yani öncə də buna uyğun fikir söylədik. Bəli, fikir söylədiniz. Bu cür insanlara dini münasibətini qısa da olsa buyurun. Bəli, yəni açığı mənfi bir haldır. Bəli. Yaxşı bir hal deyil, bəyənilməyən bir haldır. Bir insan özünü mümin kimi göstərir və İslamın əmirlərinə əməl edir. Amma cəmaat içində hörmət qazanmayıbsa, cəmaatla münasibətində problemləri varsa, xoş niyyətli deyilsə, birisi niyyətdə bir şey də var. Bu istər istəməz insanın daxili, o bir tamaşaçımız xarakterlə bağlı sual vermişdi. Bu axır əvvəl zahirdə özünü göstərir. Bu bəlli olur. O niyyət nədirsə, o bizdə bir söylənən bir söz var. Niyyətin ara mənzilin ora məsələsi var. Yəni atasözlər əslində İslam'a dayanır, elə bu bir mənim dediklərimizə dayanır. Yəni bu bir şəkildə özünü bir ruzə verir. Ona görə nə tövsiyə eləyə bilərik? Bir an əvvəl o insanlar özlərinə çəki düzən verməlidirlər ki, mən kiməm? Nəyə iman gətirmişəm? Hansı dəyərlə yaşayıram və hansı dəyərlərlə yaşamalıyam? Əlbəttə ibadət edirəm, gözəl bir şeydir. Amma ibadət bizim kamilləşməyimiz üçündür. Bəli. Seyidim, bax bu çox önəmli məsələdir. Edilən ibadətlər Allaha edilən ibadətlər. Allahın ibadətə ehtiyacı yoxdur. Allah Hüssamət, Allah Səmətdir. Allah heç bir şey mühtac deyildir. Bizim ehtiyacımız var. Əlbəttə. İbadətlər insanı kamilləşdirir. Şəxsiyyəti formalaşdırır. Mənliyimizi, kimliyimizi formalaşdırır. Bizi kamillik dərəcəsinə qaldırır. Bəli. Deyir, övliya eləyir. Yəni, kamil insan konsepsiyası var İslamda. İslam İnsan üçün nazil olmuşdur, insan üçün gəlmişdir, insanı kamilləşdirmək üçün, mənəviyyatını zənginləşdirmək üçün gəlmişdir. O zaman, əgər tutduğumuz oruç, verdiyimiz zəkat, qıldığımız namaz bizi kamilləşdirmirsə, demək ki, o şəkil olaraq yaşayır. O daha bizə tam bir şuur verməmişdir. Bizim daxili dünyamızı zənginləşdirməmişdir. Çünki Qurani Kərim namaz haqqında buyurur ki, اِنَّ السَّلَاتَ تَنْهَا عَنِ الْفَحْشَى Namaz insanı pisliklərdən uzaqlaşdırır. Ne zaman ki namaz öz varlığını koruyor, yani bize təsir mexanizması ne zaman olursa, yani ne zaman bilir ki namazımız keyfiyyətlidir, eğer bizi pislikdən uzaqlaşdırırsa, əməlimizə nəzər salmalı. Əməlimizə, demek ki o namaz kamil namazdır. Təşəkkür edirəm. Amma namaz qılıb əməllərimizdə yenə problemlər varsa, demek ki o ibadətimizdə də problem Allah var. Allah Quranda buyurduğu kimi, vay o kəslərin halına ki namaza naqəfildirlər. Naqəfildir. Təşəkkür edirəm. Buyurun xanım rədəb. Növbəti tamaşaçımız telefon xəttindədir. Buyurun. Eşidirik sizi. Buyurun. Salam aleyküm. Salam elədir ki, bizə Allahdan bir şey istəyəndə, ay Allah qurban olmuşam, bunu ver mənə, onun əvəzində ya namaz qılacağım və yaxud da hicaba keçəcəm. Bu Allah qarşısında nə qədər düzgündür və yaxud da savabdır və ya günahdır. Təşəkkür edirəm bacım. Biz keçən verişdə də buna oxşar bir sual vardı, amma yenə də deyək ki, tamaşaçılarımız mariflənsinlər. Bizim insanlarımız xüsusi olaraq Allahla sanki bazarlıq edilmişlər kimi. Sən bunu et, mən bunu edəcəm düşüncələrini, mən inanslarına hakim etməmələrini istəyirəm. Bu Neşət müəllim. Allah elə bir uca varlıqdır ki, ona iman gətirib onu qəbul etdiyiniz zaman, qəlbinizə yerləşdirdiyiniz zaman ona heç bir şərt qoşulmamalıdır. Allah şərt qoşulması mümkün olmayan bir varlıq. Yəni şərt qoşmaq mümkün deyil ona. Və xanımın dediyi məsələlər var ki, ibadətlər. Bunlar Allahın qeydsiz, şərtsiz həyata keçirməsini bizdən istədiyi ibadətlərdir. Və biz şərt qoşaq ki, filan iş olsun, namaz qılacağım, hicaba keçirəcəm. Bu uyğun bir şey deyil, İslam'a görə doğru bir şey deyil. Çünki əmirlər vardır, Quran-ı Kerimdə bu əmirlər vardır. Onsuz da mümin olaraq, müsəlman olaraq bunu etmək fərzdir, vacibdir.
Hələ bir də bunu şərtə qoşmaq artıq bəyənilməyə qədər. Biz üzr istəyirəm, mən bunu həmişə demişəm. İndi açıq deyirəm, tamaşaçılarımız üçün də çox maraqlı olacağının fərqində olduğum üçün deyirəm. Biz statusca, səlahiyyətcə özümüzdən üstün olan adamlara çox da cəsarət edib deyə bilmirik ki, filan məsələdə, filan vaxt məni gözləyin, mütləq mən sizin qəbulunuza gələcəyəm. O ki, qalmışdı uca yaradıcı olan Allah, əzəmətli Allah. Bizə yoxdan var edən, bizi ruziləndirən, bizi bərəkətləndirən, bizi nemətləndirən. O baxımdan ona görə Allahla vəddə biz ehtiyatlı davranmalıyıq. Buyurun, xanım redaktor. Növbəti tamaşaçımız Cahangir müəllim eşidək. Buyurun. Buyurun. Allahın salamı olsun ağamıza və onun yanında olan qonağına. Cümləmizin. Ağa, mənim sualım budur ki, buyurun. Allah rızası üçün edilən əməllərdə, yəni o niyyət barəsində, rızası bunun üçün yoxsa yox? İşitdiniz sualı. Axırıncı. Xanım redaktor, Allah rızası? Allah rızası üçün edilən əməllər dilə gətirilməlidir mi? Təşəkkür edirəm. Allah rızası üçün edilən əməllər dilə gətirilməlidir mi? Əvvəla bunu deyək ki, sualın özündə cavab var. Bir iş Allah rızası Bəli. Üçün edilirsə, bunu bir şəkildə dilə gətirib digərlərinə bildirməyin bir mənası yoxdur. Bəli. Çünki bu əqidə məsələsidir. Bir kərə Allah hər bir şeyi bilir. Bəli. Allah hər bir şeyi görür. Xəbərdardır. Allah eşidir, hər bir şeydən xəbərdardır. Bəli. Mükafatı verən də Allahdır, cazanı verən də Bəli. Allahdır. Ona görə insanla Allah arasında münasibətdə Allahın bilməsi kifayətdir, yetərlidir. Amma bəzən həyatımızda ibrət olsun deyə, digər insanları da nümunəliyə, o ibrətamiz hadisəyə və ya həvəsləndirmə, təşviq etmə baxımından müəyyən məsələləri dilə gətirməkdə fayda vardır. Amma qətiyyən və qətiyyən bir mənalı şəkildə riyadan və riyakarlıqdan əməllərimiz uzaq olmalıdır. Təşəkkür edirəm. Çünki riya özü kiçik bir şirkdir ki, bunu Allah Taala qəbul edə bilməz. Allah qorusun. Buyurun xanım. Seyid Cəmal çox deməli bir tamaşaçımız dəfələrlə bizə yazıb, o bu niyyətlə bağlı sualı var. Deməli Rəqsanə Əliverdiyeva adlı tamaşaçımız Bəli. Yazır ki, mənim niyyətim Allaha agahdır deyib ibadətdən sığortalanan adamlar var. Bəli. Bu günahdır mı? Hətta bəziləri əsas qəlb təmiz olsun, bəsdir. Deyib insanları bu cür insanlara bu cür tövsiyələr edirlər və sizdən bununla bağlı öyrənmək istəyir ki, bu doğrudurmu? Çox sağ olun xanım redaktor. Rəqsanə xanım da sağ olsun belə yazıb və siz də sağ olun ki, o sualların içərisində məxsus olaraq o sualı oxudunuz. Bu Azərbaycan insanları içərisində xüsusi olaraq yaralı yerimizdə, məişətdə, iş yerində, hər yerdə əşi qəf təmiz olsun və yaxud da ki, adam iddia edir ki, mənimlə danışanda belə açıq deyirəm. İbadət əhli deyil, itayət əhli deyil, danışanda təbii ki, tolerant bir məmləkətdə yaşayırıq, dünyəvi bir ölkədə yaşayırıq, deyir ki, seyidim, Allah mənim içimdəkiləri bilir. Qardaş, bacım, mən nə bilim sənin içindəkilər nədir? Buyurun. Qurani Kerim Allah Teala Quranda buyurur ki, xitab edərkən müsəlmanlara, möminlərə. Ya eyyuhəlləzina əmənu və əmilus salihət. Ey iman edənlər, ey iman gətirənlər, iman gətirmək dil ilə təsdiq və qəlb ilə təsdiqdir. Dil ilə iqrardır. Bəli. Yəni qəlb təmizliyi ilə, səmimiyyətlə, Əməli. İxlasla Allaha iman gətirməkdir. Arxasıca gəlir və əmilus salihəti və salih əməl edənlər. Ona görə iman və əməl, salih əməl bərabər olmalıdır, bərabər getməlidir. Bunlar bir-birindən qopduğu zaman problem meydana gəlir. İkinci bir məsələ, onsuz da qəlbimiz təmiz olmalıdır, pak olmalıdır. Allaha minnət etməmək lazımdır ki, məmnun olsa qəlbim. Bu həm də Allaha minnətdir axı. İkincisi, təmiz ürək, pak niyyət, təmiz qəlb Allaha yönələrək ibadətlə bunu ifadə edir. Təşəkkür edirəm. Çox gözəl bir səlis cavabdır. Buyurun, xanım redaktor. Çox sağ olun. Növbəti tamaşaçımız Quba rayonundan zəng eləyib. Lalə xanım eşidək. Buyurun. Eşidirik, Lalə xanım. Axşamınız xeyir. Axşamınız xeyir, bacım. Hamınızı salamlayıram. Verilişinizi çox bəyənirik. Ailəvi tamaşa eləyirik. Allah razı olsun. Sadəcə sualım yoxdur. Elə belə bir kəlmə söz demək istəyirəm ki, mən həmişə elə bir ki, hamıya yaxşılıq eləmək istəyirəm, ətrafımdakılara, özümə yaxınlara. Öz uşağım olmasa da, bacımın, qardaşımın uşaqlarına, doğmalarım kimi baxıram, hörmət eləyirəm. Allah Onlara Allah. Qarşı bir istəyim, bir başqa bir niyyətim yoxdur. Sadəcə özümə yaxın bilib istəyirəm ki, həmişə mənimlə bir olsunlar. Təşəkkür eləyirəm dinlədiyinizə Allah görə. Allah sizdən razı olsun. Rəbbim sizi sevdiyi qullarından qərar versin. Allah bacı və qardaşlarınızın övladlarını qorusun. Siz Allahın ən mötəbər, ən çox layiqli qullarından birisiniz ki,
təqdir ilahidən gələnə boyun əymisiniz və ilahi sevgini şuurunuza, könlünüzə mütləq hakim seçmişsiniz. Seyidim, tamaşaçımızın həm niyyəti gözəldir, həm də əməli gözəldir. Əhsən. Allah təala savabını, mükafatını versin inşallah. Çox gözəl. Allah razı qalsın. Bizim cavabımız ona dua eləmək oldu. Amin, amin. Allah sizləri mühafizə etsin, sevdiklərinizi mühafizə etsin. Rəbbim, Rəbbim bütün o bacı və qardaşlarınızın, özünüzün fiziki, maddi, mənəvi bütün çətinliklərini xeyrə mübarək vəsilə etsin. Buyurun, xanım redaktor. Çox sağ olun. Eşidək növbəti tamaşaçımızı. Buyurun. Buyurun. Eşidirik. Yerə bir sualla buyurun, eşidirik tamaşaçı. Dedim ki, 3 il bundan əvvəl niyyət eləmişdim ki, bir tanımadığım bir xəstə uşağı sağılması üçün qurban kəsim, amma heç cürə qismət olmadı qurbanı kəsməyə. Bunun hökmü dində nədir? Allah razı olsun. Buyurun. Əgər burada qismət olmayıb. Qismət, yəni biz oradakı prosesin nə olduğunu tam bilmirik. Nəyə görə qismət olmayıb? Yəni orada səbəb nədir? Maddi problem meydana gəlmişdir, yoxsa şərait mi olmamışdır? Əgər maddi imkan varsa, şərait də varsa, əsl olan əhdlərə davamlı olaraq əhdləri yerinə gətirməkdir, əməl etməkdir. Kəsə bilərsə, söz veribsə, Allah qarşısında söz veribsə, kəssə çox daha yaxşı olar. Amma imkanı yoxdursa, bunu etməsə də olar. Qur'an-ı Kerim bizə bu mənada yenə Allah Taala Quranda buyurur ki: "Lə yükəllifullahu nəfsən illə vusəhə." Allah Taala heç bir insana, heç bir nəfsə onun gücünün çatmadığı şeyləri buyurmaz. Yükləməz. Və mən Allah razı olsun, mən yenə də demək istəyirəm. Bu hər verilişdə həqiqətən də bu çox düşündürücü məsələdir. Belə suallar var. Biz dəfələrlə demişik, əgər həmin o xəstə şəfa tapmayıbsa və yaxud da ki, axirət dünyasına köç edibsə, hər bir halda əgər maddi imkanı varsa insanın Allaha verilən vədi yerinə yetirilməsi bənilən əməldir. Mən bilmədim, burada hər halda xəstə sağalmayıb, elə bir şey. Yenə də Allaha verilən vədi, çünki bir yaxud dediyimiz şəkildə bir şərt qoyulmasa daha yaxşıdır. Təşəkkür edirəm, Rəşad Mən. Qurban Allaha yaxınlaşmaq üçündür, yaxın olmaq üçündür. Ona görə bunu yerinə yetirmək daha fərzdir. Əli müəllim adlı tamaşaçımız telefon xəttindədir, eşidirik. Buyurun. Eşidirik. Tamaşaçımız xəttdən ayrıldı. Mən bir Facebook ünvanımıza gələn suallardan birini səsləndirəm. Buyurun, xanım redaktor. Tamaşaçımız yazır ki, İslamda ümumiyyətlə yaxşı əməl niyyətli olub, yaxşı niyyətli olub, ancaq yaxşı əməl həyata keçirə bilməyən insanın İslamda bu hərəkəti necə dəyərləndirilir? Allah razı olsun. Bayaq Eşad müəllim də mən də suala cavab verdim. Qısa bir cümlə ilə Eşad müəllim, buyurun. Xoş niyyətə görə savab vardır. Əgər o xoş niyyət həyata keçmirsə, həyata keçmədiyinə görə də günah yazılmaz bir insan. Əlbəttə, biz bayaq dedik ki, niyyət ibadətin əsasını təşkil edir. Əgər bir qəlbdə... Əməlin ruhudur. Bəli, əməlin ruhudur. Əgər insanın ruhu pakdırsa və o ruhu ehtiyacların həyata keçməsi həm də onun niyyətinin paklığından keçir. Əgər niyyət də pakdırsa, Rəbbimə bəllidir, Allah həmin şəxslərə də, həmin şəxsə də məqam verər, güc verər, o istədiklərini həyata keçirər. Rəbbimizin bir sifəti var, adil sifəti, ədalətlidir. Allah Taala çox-çox ədalətli varlıqdır. Bizim bildiyimizdən də qat-qat ədalətlidir. Ona görə tamaşaçılarımız Allahın ədalətinə sığınsınlar. Yəni, Allah ədalətlidir və hər kəsə həqiqətən daxili dünyasına, öz niyyətinə görə Allah ədalətlə münasibət göstərir. Üzr istəyirəm, onun dərgahında heç bir əməl cavabsız qalmır. Boşa getməz. Əhsən. Buyurun, xanım redaktor. Çox sağ olun. Verilişimizin sonuna 2-3 dəqiqə vaxt qalıb. Bir tamaşaçımızı telefon xəttinə buyurun, birləşdirək. Buyurun, buyurun. Axşamınız xeyir. Axşamınız xeyir, bacım. Yeni ilimiz mübarək olsun. Sizinlə bərabər, bacım. Mən niyyət eləmişəm. Hər cümə günləri, 5-ci günlər oruç tuturam da mən. Bəli. Ərzum var, niyyətim var. Niyyətim qəbul olsun. İnşallah orucluq ayında, orucluq Ramazan ayında. İstəyirəm ki, namaz qılım. Hələ namaz qılmıram da. İndi bu yaxşı niyyətdir, yoxsa pis niyyətdir? Allah razı olsun, Allah razı olsun, Allah qəbul etsin. İşləm, qısa edin ki, vaxtınız. Qısa edin, əvvəla namaz bir an əvvəl qılınmalıdır. Namazı saxlamamaqlı. Gözəl niyyətdir, amma o niyyəti bir an əvvəl həyata keçirmək lazımdır. Bir də tamaşaçımıza bir şey deyim. Bu ibadətlər elədir ki, biz bunu Allahdan, Peyğəmbərdən öyrənirik. Özümüzdən bir şəkildə ibadət ortaya qoya bilmərik. Ona görə yaxşı olar ki, həftənin birinci və dördüncü günləri, bir də ayın ortası, 13-14-15-i sünnət dediyimiz, yəni Peyğəmbərimiz tutduğu oruçlardır,
bu oruç tutsa daha fəzilətli olar, Allah daha gözəl olar. Cümə günü deyil, o dediyim günlərdə oruç tutsa, nafilə olaraq tutsa gözəl olar. Bəli. Əlbəttə ki, Ramazan orucu fərz vacib olan orucu onsuz da tutulur. Allah razı olsun Eşad müəllim. Mən sizə ayrıca təşəkkür edirəm. Bugün verilişimizə gəldiniz. Siz də digər ekspertlərimiz kimi həqiqətən də ölkəmizdə İslamı maarifləndirməyə bir əlavə təkan verdiniz, stimul verdiniz. Mən əziz tamaşaçılarımız, əziz inamsevərlər, biz bir mənalı olaraq bilməliyik ki, imanın kökündə etiqad durur. Etiqadsız könül dünyası yaşayarkən dəfinsiz və kəfənsiz məzaristanlığa gedən, yön alan bir ölüyə bənziyir. Unutmayaq, Allaha doğru addımlamaq Allahın sevdiyi xalis əməllərlə niyyətlərdən keçir. Allah niyyətlərimizi xalis etsin. Niyyətimiz məmləkətimizin, dövlətimizin, millətimizin birlik və bərabərliyi namin olsun. Niyyətimiz əməlimizlə bərabər Qarabağa doğru yollarımızın tezliklə açıq olmasından keçsin. Bir də mən arzu edirəm ki, Allah Taala bu mübarək cümə günündə Azərbaycan ordusunu, Azərbaycan əskərlərini müzəffər etsin. Allah dövlətimizin və millətimizin düşmənlərinə fürsət verməsin. Sonda bir şeyi bir daha xatırlatmaq istəyirəm. Unutmayın, dində zorakılıq, dində zorluq yoxdur. Allahın ipindən möhkəm yapışın. İnşallah növbəti cümədə inan verilişində görüşmək diləyilə Allaha əmanət olun deyirəm. Allah Azərbaycanımızı qorusun. Amin. Var olun. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.